Sabahınız xeyir olsun. Bitki mətbəxinə baxırsınız. Bugünkü verilişimizi bu gözəl, göyçək, yamyaşıl Lunicera Nitida'ya həsr eləmişik. Nitida 9-10 kimlər fəsiləsinə aid olan 180-ə qədər növü özündə birləşdirən çiçəkli bitkidir. Ana vətəni Çin olan bu bitkiyi ölkəmizdə Böyük Qafqaz, Kür-Araz ovalığı və Cənub bölgələrində də təbii şəkildə rast gəlmək olar. Bu bitki cinsi Alman bitki mütəxəssisi Adam Lunicera şərəfinə adlandırılıb. Daha çox açıq ərazilərdə dekorativ və çəpər məqsədi ilə yetişdirilən Lunicera Nitida'nı qapalı məkanlarda, dibçəklərdə də əkə bilərsiniz. Lunicera Nitida çox sürətlə böyüyən bitkidir. İl ərzində 40-60 cm civarında böyüyür və hündürlüyü isə 1,5-3 metr aralığında dəyişir. Yarpaqlarının uzunluğu isə 0,5-1,5 cm aralığında olub oval formalı quruluşa malikdir. Əgər ideal şərtlərdə yetişdirilsə, 30 il ömrü olan bitkidir. Yazın sonlarında çiçək açır. Ölçüsü 1 cm olan bəyaz rəngli çiçəkləri isə ətrafa xoş ətir saçır. Lunicera Nitida mülayim iqlimi sevir, amma eyni zamanda soyuq hava şəraitinə də olduqca davamlıdır. Yayda həftədə bir dəfə, qışda isə 10 gündən bir dəfə sulamağınız məsləhətlidir. Amma həddindən artıq çox sulamağınız onun çürüməsinə səbəb olacaq. Bunun üçün də gərək torpağın nəmlilik səviyyəsini tez-tez yoxlayasınız. Əkini üçün ən ideal torpaq yüngül və drenajlı torpaqdır. Payızda budamağınız isə daha məsləhətlidir. Lunicera Nitida'nın çoxalması iki formada, şlamlarla və toxumlarla həyata keçirilir. Toxumlarla çoxaldılma zamanı bitkinin toxumları meyvəsindən ayrılır və suya qoyulur. Daha sonra isə dibçəyə seyrək formada səpilir və üzəri yüngül torpaq örtüyü ilə örtülür. Şlamlarla çoxaltmaq üçün isə təxminən uzunluğu 10 cm olan budaqları kəsib, əvvəlcədən nəm olan torpağa yerləşdirmək lazımdır. Bitkiniz bir ay müddətində köklənəcək və bu müddət ərzində nəmliliyə də xüsusi diqqət etmək lazımdır. Bax belə, bugünlük də bu qədər. Çalışdığım Lunicera Nitida haqqında sizə ətraflı məlumat verim. Siz isə bu gözəl bitkiləri yalnız və yalnız Green Garden-dən əldə edə bilərsiniz. Özünüzə yaxşı baxın, hələlik!